Efirdə Telegraf.com'un 15.00'a olan xəbər buraxılışıdır. Günün bu saata olan mühüm xəbərlərini təqdim edirik. Dövlət sərhədi boyu mövqələrimiz atəşə tutuldu. Paşinyandan Rusiyaya ağır zərbə. Azərbaycan nümayəndə heyəti Kipirdə. Erməni ordusunun əskəri həlak oldu. Ermənistan Silahlı Qüvvələrinin bölmələri iyulun 16-sı saat 20.40-dan 22.30-adək Basarkeçər rayonunun Yuxarı Şorca kəndi ərazisində yerləşən mövqələrindən fasilələrlə və iyulun 17-si saat 01.00 radələrində Bert rayonunun Musiskex kəndi istiqamətindən Azərbaycan ordusunun Kəlbəcər rayonunun İstisu kəndi və Tovuz rayonunun Ağdam kəndi istiqamətlərində yerləşən mövqələrini atıcı silahlardan atəşə tutub. Bu barədə Telegraf.com-a Azərbaycan Müdafiə Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. İyulun 17-si saat 08.30-da isə Ermənistan Silahlı Qüvvələrinin bölmələri Bedi rayonunun Arazdəyən kəndi yaxınlığında yerləşən mövqələrindən Naxçıvan Muxtar Respublikasının Sədədək rayonu istiqamətində yerləşən Azərbaycan ordusunun mövqələrini müxtəlif çaplı silahlardan atəşə tutub. Qarşı tərəfin susdurulması məqsədi ilə cavab atəşi açılıb. Azərbaycan ordusunun şəxsi heyəti arasında itki yoxdur. Ermənistanın xarici siyasəti yalnız baş nazir tərəfindən müəyyən edilir. Lakin Armin Qriqoryanın Xarici İşlər Nazirliyinə təyin olunması bir növ ABŞ-a minnətdarlıq ifadəsidir. Bunu erməni siyasi strateq Armin Badalyan Sputnik Ermənistana müsahibəsində söyləyib. Badalyan bu təyinatı müəyyən mənada ABŞ-dan gələn mesaj hesab edir. Xüsusən də Vaşinqton ekspertin fikrincə seçkilərdə Paşinyana dəstək verib. Stat. Bu iyunun 20-sində keçirilən seçkilərdə verdiyi köməyə görə ABŞ-a minnətdarlığın ifadəsidir. Statın sonu. Sputnik Ermənistan yazıb ki, Qriqoryanın daha yüksək posta, məsələn, Xarici İşlər Naziri vəzifəsinə təyin olunması onun anti-Rusiya mövqeyi nəzərə alınaraq Moskvada müsbət qəbul olunmayacaq. Stat. Mümkündür ki, bu vəzifəyə təyin olunduqdan sonra Rusiya ilə işləməkdə problemlər yaransın. Statın sonu. Azərbaycan Respublikası Milli Məclisinin Beynəlxalq Münasibətlər və Parlamentlər Arası Əlaqələr Komitəsinin nümayəndə heyəti ilk dəfə rəsmi olaraq Şimali Kipr Türk Cümhuriyyətinə səfər edib. Heyət Şimali Kipr Prezidenti Ersin Tatar, Parlamentin sədri Öndər Sənnaroğlu və Baş nazir Ersan Sanərlə görüşüb. Səməd Seyidovun rəhbərliyi etdiyi nümayəndə heyəti əvvəlcə Prezident Tatar tərəfindən qəbul edilib. Ölkə lideri Türkiyənin Azərbaycanla yaxınlığını məmnuniyyətlə qarşıladığını bildirib. Stat. Biz bir millət, üç dövlətik. Hamımız türk soyundan gəlirik. Statın sonu. Ermənistan ordusunun əskəri 2001-ci il təvəllüdlü Artur Qazaryan aldığı güllə yarasından ölüb. Bu barədə Ermənistan Müdafiə Nazirliyinin mətbuat xidməti məlumat yayıb. Hadisə dünən baş verib. İnsaylı hərbi hissənin əskəri Qazaryan xidməti vəzifəsi zamanı hərbçi yoldaşı tərəfindən güllələnib. Hadisənin silahla davranma qaydalarının pozulması səbəbindən baş verdiyi bildirilib. Faktla bağlı araşdırma aparılır.